Hazırda biz Bakı Şamaxı yolundayıq. Həftə sonu sərt karantin qadağası ilə eşidə bilməz işləyə Bakı əhalisi üç tut rayonlara və geriyə də belə bir mənzərə qalıb. Sərt karantin rejiminin tətbiqinə saatlar qaldığı bir vaxtda paytaxtdan çıxış yolları yenə uzun avtomobil qarwanları ilə dolub. Kimi avtomobilin pəncərəsini açaraq özünü sərinlədir, kimi isə tələskənlik edərək qəza törədir. Bu mənzərə izləyən hər kəsə tanışdır. Hər dəfə karantin rejiminin tətbiq olunduğu ilk gecədən etibarən belə görüntülər ortaya çıxır. Əksər insanlar qadağa xəbərini eşidər eşitməz Üz tutur, Quba, Qusar və digər bu kimi rayonlara. Bunun nəticəsidir ki, artıq mövcud epidemiyanın yayıldığı rayon və şəhərlərin sayı da artdı. Buna görə də Nazirlər Kabineti yanında operativ qərargahın qərarı ilə qaydalar daha da sərtləşdirilib. Yeni qəbul olunmuş qaydalara əsasən, xüsusi karantin rejiminin sərtləşdirildiyi Qoramboy, Göygöl və Mingəçevir şəhərləri, Bərdə, Xaçmaz, Samur, Siyəzən və Şəki rayonları daxil olmaqla Açı, Cəlləbadr, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron rayonunda aşağıdakı tarixlərdə həftə sonları bütün ictimai nəqliyyatın hərəkəti dayandırılır. 4 iyul saat 00:00-dan 6 iyul saat 06:00-adək, 11 iyul saat 00:00-dan 13 iyul saat 06:00-adək, 18 iyul saat 00:00-dan 20 iyul saat 06:00-adək. Xüsusi karantin rejiminin sərtləşdirildiyi günlərdə Bakı metrosu da fəaliyyətini dayandıracaq. Operativ qərargah bir daha vətəndaşlara verilən qərarlarda həmrəylik göstərməyə çağırır.